Müğənnilər, aktyorlar, sosial şəbəkə fenomenləri koronavirus infeksiyası ərəfəsində maddi ziyana düşənlər sırasına daxil olublar. Onlar təxirə düşən konsertləri, çəkilişləri və dəvətlərinə görə milyonlar itiriblər. Qalan 100.com saytı xəbər verir ki, Türkiyə mediası tanınmış sənət adamlarının karantin günlərində haradan qazandıqlarını araşdırıb. İndi onlar daha çox Instagram səhifələri hesabına qazanmağa çalışırlar. Milyonlarla izləyiciləri olan məşhurların yeni qazanç mənbəyi olan Instagramda bir paylaşım üçün tələb etdikləri məbləğ dodaq uçuqladır. Onlar bir paylaşım üçün nə qədər məbləğ istəyirlər. Aktris Salğı və rejissor Onur Ünlü ilə yaşadığı eşqlə gündəmə gələn Hazar Ergüçlü bir paylaşıma 50 min lirə, təxminən 12 min manat, hekayə bölümü üçün isə 30 min lirə, təxminən 7 min manat tələb edir. Son vaxtların ən məşhur simalarından olan aktyor Enis Arıkan, aparıcı Burcu Esmersoy hekayə üçün 30, səhifə üçün 50 min lirə istəyir. Aktrisa Doğa Rutkay hekayə üçün 20, təxminən 5 min manat, səhifə üçün isə 30 min lirə istəyir. Melik Şahaltun taşı etdiyi Mücbir Səbəblər adlı proqramla daha da məşhurlaşan Bartu Küçük Çağlayan Instagram canlı yayımda məhsul yerləşdirməkdən 50-100 min lirə qazanır. Hər paylaşımı qalmaqal olan aparcı Acun İlcalının keçmiş həyat yoldaşı Şeyma Subaşı isə 3 milyon izləyici olan səhifəsinə reklamı hekayədə 50, səhifədə isə 75 min lirəyə, təxminən 18 min manat edir. Aktrisi İram Sak hekayə üçün 15, 3700 manat, paylaşım üçün isə 25 min lirə, 6200 manat. Model Çağla Şikel isə YouTube səhifəsinə reklam üçün 40 min lirə 10 min manat istəyir. Zalım İstanbul serialı ilə məşhurlaşan Bahar Şahin isə hekayə üçün 20, səhifə üçün isə 30 min lirə tələb edir.